Selam olsun izleyen herkese. Gəlin növbəti məsələmizin şərti ilə tanış olaq. Bir işi Vüqar ilə Əhməd 6 günə görür. Deməli Vüqar, bir də Əhməd bir işi 6 günə görür. Eyni işi Məmməd tək başına 12 günə görür. Həmin işi, bunların gördüyü işi Məmməd 12 günə görür. Üçü birlikdə bu işi neçə günə görər? Deməli, Vüqarla Əhməd birlikdə bu işi 6 günə görürlərsə, birlikdə işin bir günə 6-da 1 hissəsini görərlər. Məmməd isə bu işin bir gündə 12-də 1 hissəsini görər. Əgər biz bunları toplasaq, ikisinin birlikdə bir gündə gördüyü işi ala bilərik. Onda bunların bir, tutaq ki, bunlar bu işi x günə görürlər. Onda bu bərabər olacaqdır 1 böl x-ə. İndi bu tənliyi həll edək. Ortaq məxrəcimiz 12. 12-ni 6-ya böldük. 2-yi vurduq 1-ə. Elədi 2. Üstə gələk 12-ni 12-yə böldük. Vurduq 1-ə. Oldu 1. Bərabərdir 1 bölək x. Belə bir tənasüb aldıq. 3 bölək 12 bərabərdir 1 bölək x. Bunları da ixtisar eləsək 3-dən 12-ni. Burada 1 qalar. Burada da 4 qalar. Deməli biz alarıq ki 4-də 1 bərabərdir 1 bölək x. Buradan da alırıq, çarpaz şəkildə vururuq. X bərabərdir 4. Deməli, 3-ü birlikdə işləsələr, bu işi 4 günə görərlər. Doğru cavabımız olur C variantı. Bu məsələdə deyilir ki, 2 fəhlə bir işi 12 günə qutarır. Deməli, birinci fəhlə, bu da ikinci fəhlə. İkisi birlikdə işləsələr 12 günə qutarırlar. Birinci fəhlə təkcə bu işi 36 günə qutarırsa, əgər birinci təkcə işləyəndə 36 günə qutarırsa, ikinci fəhlə eyni işi neçə günə qutarır? Bilmirik. Bunu da işarə edirik ikisinə. İndi birinci fəhlə bir saata işin hansı hissəsini görür? 36-da bir hissəsini. Bəs ikinci fəhlə bir saata işin hansı hissəsini görür? 1 bölək x hissəsini. Əgər biz bunları toplasaq, bunların ümumilikdə bir gündə gördüyü işləri alarıq. O da olur 1 böl 12. İndi biz dəyişən qalsın öz yerində 36-da 1-i keçirək sağ tərəfə. Onda olacaq 1 bölək x bərabərdir. 12-də 1 çıxılsın 36-da 1. Aşağıdan yazırıq 1 bölək x bərabərdir. Bunlara ortaq məxrəc olur 36. 36-nı 12-yə böldük 3, vurduq 1-ə elədi 3. Çıxdıq. 36-nı 36-ya böldük, elə düşdü 1, 1-i də 1-ə 1. Deməli, tənliyimiz sadələşdi. Bu şəkilə gəldi. 1 bölək x bərabərdir. 2 bölək 36. Bunda 2 ixtisar eləyəndə burada 1 qalır, burada 18. Çarpaz şəkildə vursaq əgər, bax bunu bura, bunu da bura, x bərabər 18 alarıq. Deməli, ikinci fəhlə işi 18 günə təklikdə işləsəydi, 18 günə yerinə yetirərdi. Doğru variantımız olur C variantı. Bu məsələdə deyilir ki, bir işi birinci fəhlə tək başına 5 günə görür. Deməli, birinci fəhlə tək başına 5 günə görür. İkinci fəhlə eyni işi 6 günə, tək başına 6 günə görür. İki fəhlə birlikdə bu işi neçə günə qutarır? Bilmirik, T günə. Yenə də yuxarıdakı məsələlər kimidir? Düşünürük ki, birinci fəhlə əgər 5 günə qutarırsa, bir günə bu işin hansı hissəsini görür? 5-də 1, üstə gələk, 6-da 1, bərabərdir, 1 böl T. İndi buna ortaq məxrəc olur 30. Deməli, 30-u böldük 5-ə, vurduq 1-ə 6, üstə gələk, 30-u böldük 6-ya, vurduq 1-ə 5, bərabərdir, 1 böl T.
Deməli, buradan alırıq ki, 11 bölək 30 bərabərdir 1 böldü. İndi bizdən soruşur ki, neçə günə qutarar? Çarpaz şəkildə vururuq. 11T bərabərdir 30-a. T bərabərdir 30 bölünsün 11. Baxaq cavablarımıza. Burada 11 böl 30 da var, amma 30 böl 11 də var. Deməli, doğru cavabımız olur B variantı.